Çox sağ olun, ay üstad, var olun. Allah bu səsi, bu avazı bizlərə Fariz Mehdiyev Azərbaycan təqdim edir. Çox görməsin. Əziz qonaqlarımız, mənə elə gəlir ki, məni kimi hər birimizdə sevindirən gözəl bir hal var. Ustadlarla bərabər gənclərimizin, istedadlı, bacarıqlı gənclərimizin bir səhnəni paylaşmağı. O gənclərdən biri də yaş az olmasına baxmayaraq kifayət qədər sevilən aşığımız yolçu Salmanlı bugün buradadır. Əlbət ki, bugün mən bütün qonaqlarımıza üstüb bircə dənə arzum var, bircə dənə diləyim var. Hamımız gəlmişik ki, bugün sazın sözün seyrinə dalaq. Və əlbət ki, bu toy büsatı deyil, hər birimiz xahiş edirəm, diqqət yetirək. Bir balaca da çalışaq ki, diqqətimiz hər zaman aşıqlara yönəlsin. Yəni, burada zamanla bütün sənətkarlar öz ifalarını təqdim edəcəklər. Və əlbət ki, böyük istəyinizlə duetlər də səslənəcək məclisimizdə. Hamınızdan artıq dərəcədə xahişim var. Dəyər verək ancaq və ancaq özümüzə, sazımıza, sözümüzə ki, yaşada bilək. Necə ki, atalarımız, babalarımız bugünə qədər yaşadıb, bizlərə ərmağan gətiriblərsə də, biz də indən sonra yaşatmağı bacaraq ki, gələcək nəsillərimiz bundan daha da gözəl bəhrələnsin. Və Günay xanımın təqdim etdiyi kimi bizim sevimli şairəmiz, o da yaşca gənc olmasına baxmayaraq, istedadlı Günay Reyhanla birlikdə çalışacaq ki, bugün qəlblərinizi oxşayaq. Yolçu, yolçu yolunda gərək deyirlər, amma biz elə deməyək. Biz deyək ki, sənətkarın sinəsindən sazı, qəlbindənsə avazı əskilməsin. Buyurun söz sizin. Bir daha sizə təşəkkürümü bildirirəm. Mən sizdən rica eləyirəm, özünüz özünüzü bir gürültülü alqışlayasınız. Eşq olsun, təşəkkürümü bildirirəm. Bu gözəl konsertə məni dəvət etdiyinə görə Anar qardaşıma xüsusi təşəkkürümü bildirirəm. Var olsun. Və çox danışmıram, musiqiyə keçirəm. Mənim əziz dostum, həm yerimiz Kəlbəcər rayonunun Çəpli kəndindən Asim Dağlaroğlundan oxuyuram. Bir gözəl saz havası. Səbri qəy qəra,
dərdi qəmin